Azərbaycanda koronavirus infeksiyasına 2042 yeni yoluxma faktı qeydə alınıb, 3224 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan publika aza verilən məlumata görə analiz nümunələri müsbət çıxan 29 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 470.985 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 430.717 nəfər müalicə olunaraq sağalıb, 6.280 nəfər vəfat edib. 33.988 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 15.666, bugünə qədərsə ümumilikdə 4.731.381 test icra olunub.